Bakının mərkəzi küçəsində hərəkətin təşkilində olan nöqsanla bağlı bir neçə oxucu redaksiyamızın qaynar xəttinə müraciət edib. Avtosferas xəbər verir ki, söhbət paytaxtın Mehdi Hüseyin küçəsindən gedir. Belə ki, piyadaların yolu digər istiqamətə keçməsi üçün aloq qüllələrinin qarşısında nizamlanmayan piyada keçidi çəkilib. Lakin müvafiq nişanlar quraşdırılmayıb. Bu səbəbdən günün qaranlıq saatlarında, həmçinin yağıntılı hava şəraitində piyada keçidinin mövcud olması görünmür. Qeyd edək ki, nizamlanmayan piyada keçidini bildirən zebralar müxtəlif şəkildə müvafiq nişanlarla işarələnməlidir. Yol hərəkəti haqqında qanunun 5 saylı əlavəsində qeyd olunub ki, 1.14.1 və 1.14.2 nişanlanma xətti 5.16.1 və 5.16.2 nişanları ilə işarələnməlidir. Əks halda hərəkət düzgün təşkil edilməmiş hesab olunur. Nərmin Əkbər, Avtosferas.